Əmircan qəsəbəsində Ulu Öndərin yubileyi münasibətli tədbir keçirilib. Surahan rayon icra hakimiyyətinin təşkil etdiyi tədbirdə çıxış edənlər Heydər Əliyevin dövləti xidmətlərindən danışıb. Bildirilib ki, geniş bilik və dərin təfəkkür sahibi olan ümummilli lider Azərbaycanda hakimiyyətdə olduğu müddətdə ölkənin həyatı üçün əhəmiyyətli adımlar atıb, qərarlar qəbul edib. Tədbirdə Ulu Öndərin xatirəsinə həsr olunan filmin nümayişi də davam edib. Şəxsi özü qədər inandığı